Salam vaxtınız xeyir olsun. Realda intervyu vaxtı ilə sizinləmənəm Kamil Eldaroğlu. Real TV-də bu dəfə biz Şuşaya verilən ikinci nəfəsi müzakirə edəcəyik. Daha dəqiq desəm, Prezident Əliyevin Şuşaya səfəri zamanı şəhərin infrastrukturunun yenilənməsi ilə bağlı, eyni zamanda bu layihələrin həyata keçirilməsi ilə bağlı verdiyi tapşırıqları müzakirə edəcəyik. Ekonomiya və Millət vəkili Vugar Bayramovdur. Vugarməm hər vaxtınız xeyr olsun başqa. Hər vaxtınız xeyr, xoş gəlmisiniz. E, Vugarməm Prezident Ramazan Əliyevin Şuşa'ya növbəti tarixi e, səfərinə şahid olduq və bu səfər digərlərindən həm mahiyyət, məzmun baxımından daha e, zəngindir və xüsusilə e, cənab prezident tərəfindən Şuşanın e, infrastrukturunun e, yenilənməsi istiqamətində bir sıra tapşırıqları var idi. Sizlərindən bununla bağlı fikirlərinizi öyrənmək. Ə, təbii ki, işğaldan azad olmuş ərazilərimiz artıq yeni mərhələyə qədəm qoyub, bərpa və yenidən qurma mərhələdə və qeyd etdiyiniz kimi Kəmal müəllim cənab prezident Şuşa şəhərində olan zaman həm ə, Şuşa şəhərinin infrastrukturunun yeniləş yeniləşməsi və yenidən qurulması, eyni zamanda ə, işğaldan azad olmuş ərazilərimizdə yeni infrastruktur layihələrinin icrası ilə bağlı həm təməl qoyma mərasimi oldu, həm də təbrik və göstərişlərini verdi. Nəzərə alsaq ki, ə, Şuşa ə, həm ki, Azərbaycan üçün ə kifayət qədər vacib və kifayət qədər Azərbaycanın Azərbaycan üçün Azərbaycan ədəbiyyatının, mədəniyyətinin paytaxtı olmağı ilə yanaşı, tam ki bizim üçün bir qürur mənbəyidir. Bə şuranın bərpası yenidən qurbanı, əslində işğaldan azad olmuş ərazilərimizin bərpası və yenidən qurma kontekst, yenidən qurması kontekstində həyata keçiriləcək və intensiv şəkildə hayata keçirəcək vacib işlərdən biridir və təbi görıntülər də göstərdi ki Şuşa şəhərində praktik olaraq işğal altında olduğu müddətdə infrastrukturun dağıdılması və bizim üçün xüsusən vacib olan infrastrukturun tikilərlərin dağıdılması halları baş verir. Maqəbələrin dağıdılması və nəticə itibarı artıq baxmayaraq Şuşada müəyyən infrastruktur və əsas sosial obyektlər qalıb, amma yenə də şəhərin yenidən qurması və bərpası diqqət tələb edir və təbii ki, son səfərdə göstərdi ki, bu istiqamətdə xeyli sayı işlərin görülməsi ehtiyac var. Amma təbii ki, Azərbaycan işğaldan azad olunmuş ərazilərimizə həyat və gülüşi daha qısa müddətdə qaytarmaq niyyətindədir və cənab prezidentin mütəmadi səfərləri də bir növ bu prosesə ə yeni bir dəstəyə yeni bir nəfəs verir. Eyni zamanda təbii kəyanğın qorunması və bərpi işlərinin intensiv şəkildə həyata keçirilməsindən xəbər verir. Nəzərə alsaq ki, şuanın bərpası ilə yanaşı, eyni zamanda işğaldan azad olmuş ərazilərimizin bərpa və yenidən qurulması ilə bağlı kifayət qədər ciddi infrastruktur layihələri həyata keçirilir və bütövlükdə biz əsasən böyük qaydır proqramına qiymətləndirəndə 4 mərhələdə ə işğalın görülməsi nəzərdə tutub ki, bununla bağlı ə, cənab prezident də öy çıxışında qeyd etdi. Bu birinci mərhələ təbii ki, ə, bərpa və yenidormurma ilə yanaşamda minalardan təmizləmə və qiymətləndirmədir. Çünki bütün ərazilərdə dəmir sıyanın qiymətləndirilməsinə ehtiyac var və ə, komissiya artıq işğal müddətində dəmir sıyanın qiymətləndirilməsi ilə bağlı ə, fəaliyyəti aparır və bu davam edir təbii ki. Ə, i̇lkin olaraq inventar dəyəninin qiymətləndirilməsi və ona uyğun olaraq ümumi dəyirmərsiyanın qiymətləndirilməsi həyata keçiriləcək. Eyni zamanda, həssənə bu gün bizim müzakirə etdiyimiz bərpə və yenidən qurma. Bu bərpə yenidən qurma növbəti mərhələlər, həm sosial obyektlərin inşası, eyni zamanda təbii ki, son olaraq məskunların, məskunlaşmanın başlanması və başa çatması üçün çox vacibdir. Çünki bütün alarda bu ərazilərimizin inkişaf etməsi üçün həmin ərazilərimizin ə bərpa yeyəndən qurması və həmin ərazilərimizdə infrastrukturun formalaşmasına ehtiyac var. İnfrastruktur olmadan həyatın ə, işqaldan azdolmuş ərazilərimizə qayıtması təbii mümkün deyil. İnfrastruktur olmadan ə, investisiyanın cəlb edilmə, edilməsi praktik olaraq mümkün deyil, məskunlaşma mümkün deyil. Bu baxımdan ə, ə, əslində biz baxmırıq ki, ə, qələbədən böyük səfərdən ə, qısa müddət keçib, amma ə, qısa müddət ərzində biz Ə, işğaldan azad olunmuş ərazilərimizə kifayət qədər böyük ə, infrastruktur layihələrinin proqramlarının ə, icrasını müşahidə edir. Artıq ə, kifayət qədər nəinki ə, işğaldan azad olunmuş ərazilərimiz üçün, həm də bütövlükdə region, bütövlükdə Azərbaycan üçün ə, vacib olan ə, infrastruktur layihələrinin reallaşmasına şəraitə keçir və ə, təbii şəhər məskunlaşmaq məskunlaşma kontekstində verilən zaman təbii ki, bizim Azərbaycan vətəndaşlarımızın yenidən Şuşa və digər işğaldan azad olmuş ərazilərimizə qaytması baxımından infrastruktur işləri artıq daha intensiv şəkildə həyata keçirilməkdədir. Vüqar e, mə'əm ümid edirəm siz öncə qeyd edicisiz Şuşanın Azərbaycan üçün əhəmiyyətini, önəmini vurğuladı və Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı olduğunu bildirdi. Amma eyni zamanda bu kontekstdən biz yanaşdaq məsələyə, biz Şuşanı dünyanın da mədəniyyət paytaxtına çevirə bilərik və cənab prezidentin də əsas belə deyək, mesajlarından biri budur ki, Şuşanı dünyanın mədəniyyət paytaxtına çevirmək üçün lazım işlərin həyata keçirilməsi vacibdir və bu istiqamətdə artıq bəzi işlərə start verilibdi. Tamamilə doğrudur, Cəmilə mə'ənsə ə Şuşa tarixə, baxımlan və mədəniyyətə, incə sənətə, ədəbiyyata verdiyi töyəbə baxımından vəsında yalnız Azərbaycan üçün deyil, bütövlükdə region üçün bir qürur mənbəyidir. Düşünürəm ki, birinci mərhələdə artıq Şuşanın ə, türk dünyasının mədəniyyət mərkəzinə, mədəniyyət paytaxtına ə, çevrilməsi istiqamətində işlər sürətlənəcək və xüsusən əzralsa ki, bu istiqamətdə xeyirə təkliflər var ə, və ə, türk dünyası və türk mədəniyyəti, türk ədəbiyyatı ilə bağlı tədbirlərin artıq Bərpadan sonra Şuşa şəhərində keçirilməsinin demək olar ki razılaşması və bu istiqamətə təkliflərin olması da olanı xəbər verir ki, Şuşa çox yaxın zamanlarda türk dünyasının mədəni mərkəzi, mədəni paytaxtı rolunu oynaya biləcək. Əvvəl təbii ki, məqsəd həm də bütövlükdə bunun qlobal əhəmiyyətini artırmaqdan ibarətdir. Çünki Şuşa dəfələrlə qeyd etdiyimiz kimi bizim üçün qürur mənbəyi olmaqla yanaşı, eyni zamanda bütövlükdə Cənubi Qafqazın ədəbiyyatına və region ədəbiyyatına hətta daha geniş anlamda regionun ədəbiyyatına töhfə vermiş bir şəhərdir və təbii ki, dahi lər yetişdirilmiş bir şəhərdir. Bu baxımdan qlobal olaraq tanınması, qlobal olaraq qəbul edilməsi istiqamətində işlər davam etdiriləcə və təkribdə mümkündür və bütün bunlar ümumiyyətlə həm mədəni paytaq, həm Şuşanın yenidən məskunlaşması, həyatın Şuşaya qayıtması üçün ə təbii ki, infrastrukturunun yeniləşməsinə, yenidən qurulmasına ehtiyac var. Əslində bu gün həyata keçirilən tədbirlər bir tərəf, bir tərəfdən məso Azərbaycan tarixinin şahla bağlı hissələrin bərpə edilməsi, qaytarılması baxımından vacibdir. Bizim üçün çünki burada ə, görüntülər də göstərdi ki, bizim üçün müqəddəs olan məscidlər dağıdılıb, onların yenidən qurulmasına ehtiyac var. Eyni zamanda ə infrastrukturun bərpası həm də artıq məsəl türk dünyası aspektindən və bir sıralarda ə, çox yaxın zamanlarda ə, qlobal xarakter, ə, beynəlxalq xarakter daşıyacaq tədbirlərin uğurla keçirilməsi baxımından çox vacibdir. O baxımdan təbii ki, infrastrukturda ehtiyac var. İnfrastruktur yeniləşməlidir. Ə, bu ə, təbii ki, yalnız yol və ə nəqliyyat və lojistik infrastrukturuna bağlıdır. Eyni zamanda digər sosial obyektlərin yeniləşməsi və bir növ həm də o tədbirlərin, yəni mədəni tədbirlərin, ədəbi tədbirlərin keçirilməsi üçün Şuşa şəhərinin yenidən qurulmasına ehtiyac olacaq və təbii ki, bu kontekstdən də artıq bu işlər başlayıb və cənab prezidentin son səfərində də müzakirə edilən məsələlərə verilən tapşırığı diqqət yetirsək, prosesin başlandığını qeyd edə bilərik. Artıq Şuşa şəhərinin ə türk dünyasının və yaxın zamanlarda ə, qlobal xarakter alacaq mədəni paytaxta çevrilməsi istiqamətində infrastruktur və yenidənqurma işlərinə başlanılıb. Vüqar müəllim Ümumilikdə Qarabağın həm geosiyasi baxımdan üstünlüklərini biz vurğulaya bilərik, yeni zamanda burada mədəni bir ortamın formalaşmasını qeyd edə bilərik, amma istərdim biraz da məsələyə geosiyasi iqtisadi baxımdan yanaşaq. Çünki Qarabağın hansı tərəfdən baxsak, iqtisadi cəhətdən həm Azərbaycan üçün elə zamanda region üçün olduqca perspektivləri kifayət qədərdi və nəzərə alsaq ki, cənab Ali başkomandan da hər dəfə çıxışında vurğuluyurdu ki, Qarabağın bərpası istiqamətində biz təbii ki, dost dövlətlərlə onlara burada imkanlar yarada bilərik ki, bərpada iştirak edə biləsinlər. Bax, bütün bu proseslər fonunda biz geoiqtisadi vəziyyəti necə təhlil edə bilərik? Ə, təbii ki, Əmir müəllim, əslində Qarabağın yerizə də işğaldan azdolmuş digər ərazilərimizin böyük iqtisadi potensialı var və nəzərə alsaq ki, yəni bu gün bizim müzakirə etdiyimiz Şuşa şəhəri ə, turizm yalnız turizm potensialı baxımından nəinki regionun, hətta dünyanın ə, çox nadir şəhərlərindən, yerlərindən biridir. Yəni səbiriinki böyük əraziyə malikdir Şuşa şəhəri, amma ə, burada ə, turizmin çox fərqli məhsullarını, ə, xidmətlərini təklif etmək mümkündür. Tarixi turizm imkanları var, dini turizm imkanları var. Yay turizmi imkanları var, qış turizmi imkanları var, sağlamlıq turizmi imkanları var və praktik olaraq ə, çox fəaliyyətsiz fasil şəkildə ə, turizmin fərqli xidmətlərinin, fərqli növlərinin ə, təklif edilməsi imkanları var. Bu baxımdan təbii ki, potensial kifayət qədər böyükdür. Eyni zamanda bütövlükdə işğaldan azad olmuş ərazilərimizin iqtisadi potensialı var, amma təbii ki, sualınız daha ə geo ge iqtisadi baxımdan qiymətləndirməyə bağlı daha qlobal xarakter daşıyır və biz geo iqtisadi yalnız ə, bizim həmrəziyərlərimizin özünə məxsus deyil, həm də Aha. digər ə, regiona və bəzi hallarda daha böyük anlamda bölgəyə təsir edəcək potensialını qiymətləndirsək, əslində cənab prezidentin ə, son səfərində ə, təməli qoyulan həqiqətən Cəbrail Şürbəyli yolu baxmayaraq ki, təxminən 43 kilometrlik bir yol olacaq, Aha. amma bu yol çevrəninki, nəinki Azərbaycanın eyni zamanda region üçün kifayət qədər ciddi bir əhmiyyətə malik olacaq bir nəqliyyat layihəsidir. Və bunun özəlliyi ondan ibarətdir ki, Qaraqabax işğaldan azad olmuş ərazilərimizin beynəlxalq nəqliyyat dəhlizlərinə inteqrasiya imkanları var. Şərq, qərb və şimaldan. Və xüsusən Zəngəzur dəhlizi istifadəyə verildikdən sonra A bu gün bizim müzakirə etdiyimiz və bu gün artıq inşaatına başlanılan infrastruktur layihələrinin reallaşması, yolların şəkilməsi, dəmir yolu xətlərinin reallaşması artıq bütövlükdə bizim işğaldan azad olmuş ərazilərimizin beynəlxalq nəqliyyat dəhlizlərinin inteqrasiyasını mümkün biləcək. Şərq-Qərb, Avropadan Asiyanın sonuna qədər, yəni Çinə qədər, Yaponiyaya qədər uzanan bir nəqliyyat dəhlizidir və Zəngəzur dəhlizi istifadəyə verildikdən sonra işğaldan azad olmuş ərazilərimiz vasitəsilə təqribən əhali yükdaşmaların həcminin artması artacağı gözlənir və işğaldan azad olmuş ərazilərimizin bir qisminin bildiyiniz kimi İran İslam Respublikası ilə sərhəddə və, və həmçinin Şimal-Cərhl nəqliyyat dəhlizinin reallaşmasında Hı. həmin ərazilərimizin rolunun və təyfəsinin artmasına imkan verəcək. Şimal-Cərhl nəqliyyat dəhlizimiz şimaldan başlayaraq Azərbaycan-İran-la keçməklə Hindistana qədər uzanan bir nəqliyyat dəhlizidir və xüsusən əzrailsa ki Azərbaycan ə şimal zəhrin nəqliyyat təhlizinin reallaşmasına həm də investor olaraq ə, sərmayə qoyuluşu, həyata keçiriləcək maliyyə dəstəyi, nə maliyyə dəstəyi ilə bu həm də imkan verir ki, ə, işğaldan azad olmuş ərazilərimizin ə, məhz sözgedən nəqliyyat təhlizlərinə inteqrasiyası vasitəsilə artıq həmin ərazilərimizdə istifadə olunacaq, istehsal olunacaq ə, məhsulların daha böyük bazarlara çıxarılması mümkün olsun. Digər siz qeyd etdiniz ə, məqam dost ölkələrin cəlb edilməsi Əlbəttə biliniz ki, artıq bu proses başlayıb və bu gün bizim müzakirə etdiyimiz və bəvərki dövrlərdə də təməli qoyulan infrastruktur layihələri, yollar, üzr mədən Fəzulluda beynəlxalq hava limanının inşa edilməsinə türk şirkətləri cəlb olunub. İtaliya şirkətləri yaşıl zonanın yaradılması və təmiratında fəal şəkildə iştirak edirlər. Digər şirkətlərlə Macaristanın və bir sıra Avropa ölkələrini təmsil edən şirkətlərlə danışıqlar gedir. İran ə prosesə dəvət olunub. Pakistan ə, şirkətləri ə, infrastruktur layihələrinin reallaşmasına dəvət olunub. Avropa Yenidənqurma İnşaat Bankı prosesə daha yaxından iştirak etmək niyyətindədir. Və əslində bir tərəfdən biz baxsaq, bir tərəfdən prosesdə iştirak etmək istəyən və ə, bu prosesə dəstək olmaq olmaq istəyən ə, ölkələrin sayı heç az deyil. Xüsusilə çoxlu sayda ölkələr var. Həm ölkələr həm də təəssüf ki, savaş zamanı Azərbaycanın haqq-qışına dəstək olan ölkələrdir. Eyni zamanda beynəlxalq qurumlar da, o cümlədən təbii ki, ə, regionda aparıcı bir beynəlxalq qurum hesab olunan Avropa Yenidənqurma İnşa Bankı da məhsul infrastruktur layihələrində və eləcə də e, infra, ə, bərpa və yenidənqurma işi mərhələsə başa çatdıqdan sonra ə, artıq ə, özəl sektorun iqtisadiyyatının inşasında iştirak etmək niyyətindədir. O, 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 o baxımdan əslində biz yeni mərhələdə bərpa və yenidənqurma mərhələsindən sonra həm də iqtisadiyyatın inkişafını müşahidə edəcək. Özəl sektorun inkişafını müşahidə edəcək və hörmətli prezidentin Avropa Yenidənqurma İnkişaf Bankının rəhbəri ilə video format video formatda görüşündə də qeyd olundu, qorunduğu kimi beynəlxalq qurumlar, o cümlədən Sözdən Bank həm də təbii ki, Azərbaycanda özəl sektoru dəstəkləyir. Azərbaycanla ə kifayət qədər bir əməkdaşlıq mali idi və artıq yeni mərhələdə bizim beynaxaq maliyyə qurumları ilə əməkdaşlığımız həm də işğaldan azad olmuş ərazilərimizdə əməkdaşlığa artıq yönələsək, o istiqamətdə biz əməkdaşlığı gücləndirmək imkanlarımız olacaq. Ona görə Azərbaycan üçün yeni bir mərhələ başlayır. Azərbaycan üçün ə, bərpa və yenidən qurma və xüsusən də bizim üçün ə, əziz olan və uzun müddət işğal altında olan ə, torpaqlarımız işğaldan azad olunduğu üçün ə, həmin ərazilərimizə Həyatın, gülüşün və iqtisadiyyatın qaytarılması. Və bu gün əsəsinə qoyulan infrastruktur layihələri, təməli qoyulan infrastruktur layihələri həm də növbəti mərhələdə iqtisadiyyatın həmin ərazilərimizdə formalaşmasına imkan yaradacaq. Vüqar Məmməd, sizə təşəkkür edirəm və hə, təşəkkür. E Az öncədə də sizin vurğuladığınız kimi ə, Qarabağın hansı tərəfindən baxsaq, orada ə, potensial olduqca yüksək səviyyədədir və xüsusi bir ə, diqqətim çəkə məqamlardan biri də turizm potensialının inkişafı ilə bağlıdır. Təbii ə, Şuşa Qarabağın belə deyək ə, incisidir və bu incinin dünyanın ən çox təmir vərfadan sonra təbii ki turizm məkanlarından birinə çevriləcək, ən çox insanların gəldiyi məkanlardan biri. Amma e, nəzərə alınsa ki, bizim Qarabağda ümumiyyətlə digər ərazilərimizdə turizm üçün olduqca kifayət qədər əlverişlidir və bu da elə Qarabağın potensialını ortaya qoyur. Mən sizə bir daha təşəkkür edirəm studiyamıza qonaq olduğunuz üçün. Ol. Qeyd edelim ki, real intervyuda qonağın millət vəkili Vüqar Bayramov idi. Bizdən hələlik bu qədər. Sizsə real izləməyə davam eləyin.